dostlar, sabahınız xeyir olsun. İsveçrə torpağına hoş geldiniz. Günləri səhər-səhər. Buranın yerli vaxtı ilə səhər-səhər saat 8-in yarısıdır. Bizim vaxtdan isə 10-un yarısı, 2 saat fərq var. Stokholm'a yakınlaşırız. Proje İsveç'e toplandı. Skandinaviya yarımadasının baş hissəsi. O ita oxşayan yarımada var, ey böyük. Bax, onunla itin baş hissəsi. Belə yerlərdə yaşayan insanlar xoşbəxt insanlar.
Thank you.
olmasaktı. Gideceğimi yan alır. Terminal. İstesra vaxtı ilə saat 11-ə 15 dəqiqə işləyir.